Və vaxt gəlib, vədə yetişib, mən istəyirəm çox uzatmadan zamanı atanı dəvət edim studiyaya. Görək ata niyə qarlı dağlar aşaraq gəlib, hansı ki düz yol var idi. Evladı buradaydı, ana niyə gəlməyib? Zaman gələcək, Sakitənin doğru olduğunu hamı görəcək. Sən haradaydın? İndi gələnlər ata. Qapını açandan bəri gözlədim sən yol. Gözlərim pərdələr arxasında qaldı, amma gəlmədim. Çoğada edin gəlir. Siz haradaydınız? Getmədin deyilsən. Keyfimdən getmişəm də düz deyilsiniz. Yox, yox, neçə gün getmişəm? Dərdimi bilə-bilə. Zahir... Yox, yox. Lale xanımdan. Bu bir də zahir eləməyin, bəs harada bu. Hara getmişdiniz siz? Bu bir də zahir eləməyin, bəs harada idim. 5-7 gündür bir evdən çıxıb. Qardaş, özün bilirsən ki, efirdə Lale xanımdan danışdın. Bunun atası, bunun anası. Dediyin sabah gəlirəm bura. Sən hara getmişdin ki? Harada idin? Mən hiç oradan oraya getirdim, avara oldum. Dedi, kızı oraya getirdim, mən oraya avara oldum. Kim dedi səni kızı oraya getirirler? O şey dedi, o Xoşqədəmin şovru dedi bana. Ona göre avara oldum, oraya gelip bilmedi. Sen kızın buradaydı axı. Bilin, sağ olsun. Özellikle birinci defa değil, o bir neçə defa olan hadisədir. Havası oldu, ben bunu gözledim. Bana dedi, gel buraya, senin kızın oradaydı. Sonra gelirsen, geleceksin. Gittin gördün ki, yoktu da. Benle danıştın mı dönem? Ha, dünya danıştın mı bana? Dedim mi kızım? Bana sana da? Dedim ki kızımı başkasına verme ama özün gelmem kızı aparara. Dediniz değil mi? Ha, gelip aparacağım. Ben de sizi gözledim. Ha, sonra ben orada avar oldum mu? Ben ne yapayım? O beni aladır o. Valla ben ne diyeyim? Yok, beni aladı bu. Ata bilirsen ki bende telefon yoktu. Yok, sana telefon yoktu. Ben sizden necə alaqa saxlayabilirim? Bilirsen ki benimle alaqa saxlamamışsın bu neçə gün ərzində. Ataya bak, o beni aladı. Dedi ki sen gel buraya, senin kızını getirir buraya. Göyfira. Mehman kişi o dəfələrlə sizə gəlib, pənah tapa bilmədiyinə görə gəlib, sən onun doğma atasısan, yadların yanına gəlib, indi düzdür, səndən də çox doğmadır Lalə xanım. Onu qaynəsə sənə düz deyib. Amma gəlib də sən yanıma. Sən öz oğuna qulaq ol, qaynəsə buna baxmayın. Ha. Dedilər ki, bura gətirəcək qızı. Oturdum orada. Yox, indi aldatma ola bilər. Bayaq mən dedim ki, belə bir aldatma ola bilər. Amma söhbət ondan getirir, söhbət ondan gedir ki, qızın bir dəfə sənin evə gəlib. Bu qaynəsə fağırdır. Ancaq bunun qaynasa, o şey, bunun yollar şeylə, buna heç. Buna bir-birinə birləşiblər. Nə bunların başına nə iş gəlir, buna çıxardırlar. Sənin uşağın bir də dünyaya gələcək. Yox, yox, uşağın bir dənə olur. Öz uşağının yanında qal. Bax, verilişin nəsə məzib odur. Onun təzqiqi qalxır, gələ bilmir. Təzqiqi burada ilə yoldaşın, niyə gəlmir? Orada təzqiqi qalxmışdır. Burada təzqiqi qalxır. Ha, gələ niyə qalxır burada təzqiqi? Gələ bilmir diyor. Yalan. Yenə gələn, təzqiqin olsa həkimlərimiz var, gəlsin bura təzqiqin ölçəcək. Təzqiq yoxsa mənə gələr deyir. Bir dəqiqə xarş edirəm, hə? Mənə gələr, təzqiq qalxmırsa gələ bilmir deyir. A kişi, buradadır, yolda kimlər var da? Bax, həkimlər oturur, gəlsin təzqiqin ölçünə, gəlsin. Gəlmir axı, gəlmək istəmir. İstəmirsiniz mi evladınızı? Qızının yanına gəlmək istəmir. Görünən odur, bilirsiniz, Mehman müəllim. Görünən odur, istəmirsiniz mi evladınızı? Mən dəhşət içində. Mən öz qızımı istəyirəm. Sən bilirsən mi, veriliş başlayanda sən axı mənə söz vermişdin gələcəsin. O mani olur, nə bilim belə olar. O mani olur, dedi, gəl bura, səni qızını gətirək ora. Mən başa düşmürəm, bu nə deməkdir? Buradadır. Deyil. Allah olsun burada deyil. Öz anamın rüfünü olsun burada deyil o. Burada deyil. Bəs haradadır? Dedim o oradadır, gələ bilmədi o. Orada təzqiq qalxmamışdı, bura gəlir qalxdı. Gəlsədi gələrdi bana, gələ bilmədi o.